Laçın rayon polis şöbəsinin əməkdaşı ehtiyatsızlıqdan özünü öldürüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz infoya verilən məlumata görə bugün Laçın rayon polis şöbəsinin əməkdaşı, polis serjantı İman Abbasov ona təhkim olunmuş odlu silahla ehtiyatsız davrandığı üçün silahdan ateş açılıb. O, ciddi şəkildə yaralanıb. Hadisə yerində polisə ilkin tibbi yardım göstərilsə də onun həyatını xilas etmək mümkün olmayıb. Baş vermiş ölüm faktı ilə bağlı araşdırma işlərinə başlanılıb.